Rəsmi Bakı hərbi arsenalını Rusiyanın BMR 3M silahlı mina təmizləmə vasitələri ilə gücləndirə bilər. Bu texnikanın bazası əsasında Proxod bir robotlaşdırılmış və uzaqdan idarə olunan mina təmizləyən vasitə də hazırlanıb. Sözü gedən hərbi texnika fəal təbliğ olunur və heç bir problem olmadan Azərbaycana idxal oluna bilər. Bu sözləri Axaraz açıqlamasında Rusiyalı hərbi ekspert Aleksey Xlopotov deyib. Onun sözlərinə görə, son günlərdə Azərbaycan və Ermənistan sərhədlərində müşahidə olunan gərginlik nəinki geniş miqyaslı, heç lokal müharibəyə belə səbəb olmayacaq. Buna baxmayaraq, Ermənistan ordusunun başqa bir təxribatı əl atması ilə bağlı real ssenari mövcuddur. Belə olan halda isə hər şey Azərbaycanın hansı qərarı verəcəyindən asılı olacaq. Əgər hadisələr iyul ayında olduğu kimi iki dövlət arasındakı sərhəddə cərəyan etsə, bu birbaşa təcavüz aktı kimi qiymətləndirilməlidir. Cavab tədbirləri çərçivəsində Azərbaycan Silahlı Qüvvələri düşmən ərazinin dərinliyinə daxil olaraq qarşı tərəfə cavab vermək hüququna malikdir. Əməliyyatlar zamanı İrəvana birbaşa zərbələr də istisna edilmir. Əslində bu ssenari yayda hazırlanmışdı. Səhv etmirəmsə, bu əməliyyatlarda təxminən 10 min hərbiçi iştirak etməli idi. Lakin təxribat Dağlıq Qarabağ bölgəsində törədilərsə, əməliyyatlar bu bölgənin sərhədlərindən kənara çıxmamalıdır. Rusiyalı ekspert deyib ki, geniş miqyaslı müharibə başlanarsa, düşməni tərk silah etmək məqsədi ilə endirilən ilk raket və artilleriya zərbələri vacib rol oynayacaq. Azərbaycan ordusu ən müasir Poloniz və Lora raket sistemləri ilə təchiz olunub. Rəsmi Bakı olduqca güclü döyüş təyyarələrinə malikdir. Puaların sayı isə günü gündən artır və əlbəttə ki, çox sevdiyim tanklar dağlıq əraziyə baxmayaraq T-90S və T-72 tankları bacarıqlı ekipajların istifadəsində olduqca təsirlidir. Azərbaycan ordusu isə təlimlərə kifayət qədər diqqət yetirir. Aleksey Xlopotov bildirib ki, əgər geniş miqyaslı müharibə baş verərsə, Ermənistan dövlət müstəqilliyini bütövlükdə itirə bilər.